Gəncədə iqtisadiyyat və idarəetmə sahəsində magistr və doktorantların 3-cü beynəlxalq elmi konfransı başlayıb. Nizami Gəncə və davamlı inkişaf mövzusuna həsr olunan beynəlxalq tədbir bütövlükdə onlayn təşkil edilsə də rəsmi açılış mərasimi Heydər Əliyev mərkəzində reallaşıb. İyunun 7-sinə dək davam edəcək konfransda 35 ölkədən 700-ə yaxın elm adamı iştirak edir. Konfransda ölkəmiz üçün xüsusi aktuallıq kəsb edən bir sıra mühüm məsələlər müzakirə olunur. Bu 4 gün ərzində müxtəlif bölümlərdə bu elmi tədqiqat işlərini məruzəsini edəcəklər. Eyni zamanda 16 müxtəlif workshop var ki, bu workshoplarda da Azərbaycanımız üçün ən aktual mövzular və bugün müzakirə olunan mövzular, nəzərdə tutulan mövzular bu workshoplarda müzakirə olacaq. Tədbirdə Nizami Gəncəvi irsi ilə bağlı Birləşmiş Ştatların nüfuzlu universitetlərində çalışan professorların onlayn məruzələri dinlənilib. Xarici mütəxəssislərlə yanaşı yerli elm adamlarının da məruzə və təklifləri nəzərdən keçirilib. Aparılacaq tədqiqatlar sırasında gənc alimlərin Qarabağda bir sıra elmi işləri də nəzərdə tutulur. Düşünürəm ki, konfransda qaldırılan bir çox məsələlər, o cümlədən Azərbaycanın işğaldan azad edilmiş torpaqlarında qarşımızda duran iqtisadi vəzifələrlə bağlı gənc tədqiqatçıların qaldırdıqları məsələlər və tədqiqatlar olduqca faydalı olacaq və ümumilikdə nəzərə alsaq ki, konfrans materialları bir çox aparıcı dünya universitetlərinin kitabxanalarında yerləşdirilən jurnallarda çap olunur. Bu da inanıram ki, Azərbaycanın elmi, yəni beynəlxalq elmi nəşrlərdəki payının və çəkisinin artmasına səbəb olacaq. Ümumilikdə konfransda 3 gün ərzində müxtəlif mövzuları əhatə edəcək 65 məruzə dinləniləcək. Məruzələrə Birləşmiş Ştatlarla yanaşı digər dövlətlərin alimlərinin də onlayn qatılması nəzərdə tutulur. Nizami irsi ilə bağlı aparılan tədqiqatlar nüfuzlu universitet və dövlət kitabxanalarının kataloqlarına yerləşdiriləcək.